David. Sakla. Ну? Как настроение ваше? Sizin halinizin ehval ruhiyesi necədir? Спасибо. Çok sağ ol. Yaxşıdır. Andocan, öldürmeyesen ha. Eyb değil. Mahmud, məncə vaxt itirmək lazım deyil. Nəsə vertolyot gəlib çıxmadı. Yığın cəmatı girinmiş. Baş şey. Ermənilər bura burunlarını soxa bilməz. Xatirə! Yaxşı qızın var, ay Mahmud. Heyf oğlum qızından kiçikdi. Yoxsa qohum olardıq. Oğlumun neçə yaşı var? 2. Mənim xatirəmin 12 yaşı var. Allah oğlunu saxlasın. Allah sənkini saxlasın. Səninlə əlaqəyə çıxıram. Eşidirəm, eşidirəm. Kto etə? Kimdir? Kevork. Mənəm, Kevork. Sən kimsən? Ətə İsmail. İsmaildir. Sluşay mənə. Eşitmə. Значит так. Deməli belə. Mən sənə 10, yox 20 kanistr benzin verirəm. Sən isə mənə qız uşağını bu hala salanın adını deyirsən. Yaxşı, mən fikirləşərəm. Sən fikirləşənəcən, mən fikrimi dəyişə bilərəm. Danışdır. Yaxşısı budur, qoy özü sənə desin. Amma söz danışıqdan keçər. Yarım saatdan sonra benzin dəyişmə məntiqəsində olmalıdır. Yaxşı. Nədir türki toğlu? Bunu mən eləmişəm. Levon, Allah qoysa sənin də ailənin vaxtı çatar. Levon? Levon, mən səni tanıyıram. Yarım saatdan sonra 20 kanistr benzin mütləq hazır olsun.
Kimdir o? Resim kim o? Ben haradan bilirim. Kivorkaş atacak. İsmail gönderim. Bugün bizim reşadetli özünü müdafiye hisselerimiz Hocalını aldı. Aşot ne olup? Hocalı alındı. Berna! Hocalı Berna! Stjopa, seni tamada təyin edirəm. Qalx, məclisi idarə elə. Edirsən, qalx, danış. Sağ olun, çox sağ olun. Hamınızı öpürəm. Minnətdaram. Ürəkdən minnətdaram. Bugün mən hər şeyi ürəkdən danışacağım. Sizi təbrik edirəm. Bugünkü qələbə ilə. Bu qələbə yalnız ermənilərin qələbəsidir. Afərin! Yaşasın Böyük Ermənistan! Ağlamaq istəyirəm. Dayan, dayan, bugün ağlamayacağıq. Ağlamaq olmaz. Yox, göz yaşları olacaq, ancaq sevinc yaşları. Sevinc yaşları! Stjopa, duşat, haydiri var təs! Aşot dedə əsrə bir tikə çörək, bir parçası gətirib. Зачем кусок хлеба кружку? Bir tike çörek, bir parçası niye? Özü de böyle günde. Ona tut arağı verin. Aşot süz. Ah, bu lazım değil. Onlar onu yemirler. Qoy sağlıq desin.
Trust. Sağlık. Yalnız bircə sağlık. Axı biz hamımız Qafqazalı. Heç kimə düşmən evində yaşamağı arzu eləmirəm. Hətta düşmənə də. Ha ha ha.